qəhrəmanlarımıza çox-çox təşəkkürlərimizi bildirik ki, Azərbaycan əsgərinin arxasında durduz və Azərbaycan əsgəri də Azərbaycan xalqına güvəndi və erməni dığalarını Kəlbəcər torpağından iti qovan kimi qovdular. Cənab Ali Başqamandan, biz sizə çox-çox təşəkkürlərimizi bildiririk. Bugün sevincimizin həddi, hüququ yoxdur. Doğma yurdumuz Kəlbəcərimizə geri qayıdırıq. Bu vətən müharibəsində yaralanan əsgərlərimizə Allahdan tez sağalmalarına görə şifa diləyirik. Şəhid ailələrinin qarşısında baş əyirik. Ölənlərə Allahdan rəhmət diləyirik. İnşallah biz, Cənab Ali Başqamandan, bizə verdiyi evin qırmızı lentini siz kəsərsiniz və mən Kəlbəcərini təbrik edərsiniz. Heç vaxt ölməyən, qəlbimizdə yaşayan Ulu Öndər Heydər Əliyev cənablarının bir kəlamını səsləndirmək istəyirəm. Bir millət, iki dövlət, eyni arzı, eyni niyyət. İkisi də cümhuriyyət, Azərbaycan, Türkiyə. Kəlbəcər biz.